Və Həzrəti Yusuf əleyhissalamın anında Saqi Məlik Əzizi Misri, Misrin hakiminin, şahının suverəni. Onlar çox etibarlı adamları, ən güvənli insanlardır. Çünki çox şahları, sultanları elə yanında olan, onun xörəyinə, onun suyuna baxanla zəhərləyiblər, öldürüblər də. Bu tarix boyu, dünya tarixlərində də oxumuşuq və sizlər də bilirsiniz. Saqi Məlik Əzizi Misrin, Misrin padişahının o suverəni ilə müəyyən səbəbdən onu da həbs eləmişdilər, zindanda idilər. Yusuf əleyhissalamla bir yerdə idi. Bu tez çıxdığından Həzrət Yusuf əleyhissalam da yuxu yozmaqda məşhur idi və orada həbsxanada olanlar da bilirdi bu yuxu işindən daha. Hətta bəzən elimizdə dil el məsəlinə çevrilib ki, biri yuxu görüb birinə danışanda səhər evdə böyülər bu cür deyər ki, Yusuf Peyğəmbər özü neynəsin? Xeyr etsin. Yəni, bu həmin oradan qaynaqlanır ki, xalqın dilinə də bu sirayət eləyib və keçib. Qur'an-ı Kerimdə ayədir, Həzrət Yusuf əleyhissalam Saqi Məlki yola salanda, o ki, zindandan ayrılırlar, sağollaşırlar, bir söz deyir. Mən onu filmdə həmin kadrı da, o səhnəni də izləmişəm, yəqin ki, sizlər. Ayrılanda bir söz deyir. Ayədir bu, dediyim Qur'an-ı Kerimin ayəsidir ki, Uzkurni ində məlikim muqtədir. Sən qüdrətli bir hakimin yanına gedirsən, yəni gedib yenə padişahın yanında işləyəcəksən də, onun saqi, suverəni o. Uzkurni ində məlikim muqtədir. Hökümlü padişahın, qüdrətli padişahın yanında məni xatırlat. Ona de ki, zindanda belə bir nəfər var, belə yuxu yozan var. Baxın, ayənin təfsirində yazırlar və o anda bunu söyləyir Həzrət Yusuf əleyhissalamın gözü dolur və bir anlıq buyurur ki, Rəbbim, mənim qüdrətli Allahım sən qala-qala, axı mən niyə dedim ki, mənim çıxmağımda şaha, sultana, buna niyə dedim ki, məni xatırlat? Axı sən mütləq qüdrət, qüvvət sahibisən, şahların, sultanların qüdrəti, qüvvəti sənin qüdrət qüvvənin qarşılığında nədir? Hətta gözləri dolur. Bu sözü o ki, məni qüdrətli hökmdarın yanında xatırlat, 7 il Həzrəti Yusufin əlavə zindanda qalmasına səbəb olur. 7 il ən yaxın dostu, ən sirdaşının yadından Həzrəti Yusuf çıxır. Heç 7 il yadına düşmür ki, məni insan unutqan varlıqdır. Amma əslində Allah böyük şəxsiyyətləri, böyük imtihanlarının qarşılığında böyük mükafatlar vermiş. Yəni, o insan Allah yanında yüksələnlərin, ucalanların həmişə imtihanları çox və ağır olub, dözülməz olub. Yəni, necə qızıl yandıqca saflaşır, mömin də, iman əhli də imtihan olduqca onun məqamı yüksəlir. Həzrət Yusuf əleyhissalam 7 ildən sonra o padişahın yuxu, Qur'an-ı Kerimdə də var, o kök inəklərin, arıq inəkləri yeməsi və o hadisə qıtlıq və bolluq rəmzi idi. Heç kim o yuxunu yoza bilmədikdə bunun yadına düşür ki, mənimlə türmədə belə bir nəfər vardı. Bu hadisə ilə də işimiz yox. Məsələ budur ki, Allah mütləq güc qüvvət sahibi olduğu üçün biz gərək bütün işlərimizdə Allaha sığınaq və bütün işlərimizi Allaha həval edək. Ayədə də buyurur ki, وَمَنْ يَتَوَكَّلَ عَلَى اللّٰهِ فَهُوَ حَسْبُهُ Hər kəs Allaha təvəkkül edərsə, o Allah ona kifayət edər və yetər.